Verilmiş bərabərsizliyi ödəyən tamellerin sayını tapın. Əvvəlcə kökaltı ifadəyə şərt qoyuruq. 16x çıx 2x kvadratı böyük bərabər 0'dan hər iki tərəfi kvadrata yüksəldək. 16x çıx 2x kvadratı kiçikdir. X kvadratı üzərinə gəl 16x, üzərinə gəl 64. İkinci bərabərsizliyə diqqət yetirsəz 16x-lər islah olunur. X kvadratı 64-ü sol tərəfə keçirib sadələşdirsək, mənfi 3x kvadratı çıxılsın, 64 kiçikdir 0'dan. Verilmiş bu bərabərsizliyin həllər çoxluğu mənfi sonsuzluq, müsbət sonsuzluqdur. Birinci bərabərsizliyi üçün isə 2x-ı çıxarsaq mötərizə xaricinə 8 çıxılsın x, böyük bərabər 0'dan. Sıfırlarını ədəd oxunda qeyd etsək, 1 sıfırı 0, digəri 8'dir. İntervalları ayıraq, sağdan başlayaraq, minus plus minus soyuruq. Çünki x-imizin qarşısı burada mənfi, burada müsbətdir. Bizə böyük bərabər sıfırları lazımdır. 0, 8 parçası. Bizdən soruşulur bərabərsizliyi ödəyən tam həllərin sayı. 0, 8 parçasında tamların sayını tapanda 8'dən 0'ın çıxıb, üzərinə 1 əlavə edirik. Cevabımız 9'dur. D variantı.